Ölkənin cənub bölgəsində taxıl biçini kampaniyası davam edir. Cəlləbad rayonunda bu günə də taxıl zəmlərinin 60%-dən çoxunda biçin başa çatıb. Taxıl istehsalçılarının bu ilki hədəfi sahələrdən 200 min ton məhsul tədarük etməkdir. Ölkənin iri taxılçılıq rayonu olan Cəlləbad da arpa ilə yanaşı buğdanın da kütləvi biçininə start verilib. Bu il təsərrüfat sahibləri bölgənin təbii şəraitinə uyğun, xüsusən dəmiyə torpaqlarda daha effektli olan taxıl sortlarına üstünlük veriblər. Elə biçin aparılan bu dəmiyə taxıl sahəsində də ilkin proqnoz olaraq 50 sentnerə yaxın məhsuldarlıq gözlənilir. Cənub bölgəsində müşahidə olunan qeyri-sabit hava şəraiti taxıl biçimini nisbətən ləngitsə də, Cəlləbad taxılçıları hazırda biçim işlərini uğurla davam etdirirlər. Bu il rayon ərazisində 65.537 hektar dənli bitkilər əkilib. Bunun 57.337 hektarı buğda, 8.200 hektarı arpa bitkisidir. Bundan başqa 4.000 hektar ərazidə heyvandarlıqda yemləmə məqsədi ilə vələmir bitkisi də yetişdirilib. Bugünədək 8.200 hektar arpa, 33.400 hektar buğda sahəsinin biçimi başa çatıb. Rayonda orta məhsuldarlıq da ürəyə çandı. Arpa sahələrindən 25,2 sentner, buğda sahələrindən isə 31,2 sentner məhsul toplanılır. Hər il əkdiyi taxıl zəmlərindən 50 sentnerdən çox məhsul toplayan Qocaman təsərrüfat sahibi Nuşirəvan Kazımov deyir ki, zəhmət olan yerdə hədəfə də çatmaq olur. Keçmişdə deyərdilər ki, Azərbaycan, Cəlləbad rayonu ikinci Ukrayna sayılır. Ona görə də biz burada həm kartofçuluq, çiyələk və əsas əkinimiz taxılçılıqdır. Taxılçılığı da əkin başlanandan ona texniki qurluqlar, kübrələr, lazım olan becərmələr, alaq otlarından uzaqlaşdırmaq, hamısını kənarlaşdırmışıq. Ona görə yaxşı da Allah şükür məhsul almışıq. Sortlardan da əsasən biz Atella və Bərəkət 95 sortlarından istifadə edirik. Ona görə ki, onlar çox bərəkətli və çəki verən buraxdalardır. Onlardan biz demək hektardan 50-60 sentner məhsul götürə bilirik. Artıq arpa biçimi yekunlaşmaq üzrədir. Ümumilikdə isə bugünədək rayonun taxıl zəmilərindən 140 min tona yaxın məhsul tədarük olunub. Demək olar ki, rayonumuzda aparılan monitorinqlər nəticəsində bu il üçün ümumilikdə buğda sahəsindən orta məhsullarlıq 30 sentner gözlənilir. Bu isə deməli bu ilin taxıl üçün çox əlverişli il olmasının nəticəsidir. Hal-hazırda 117 kombayn işləyir. Lakin 170-dən artıq Cəlləbadda biçin aparmaq üçün, yəni saz vəziyyətdə kombayn vardır. Taxılın kiloqramının kombaynla birbaşa satış qiyməti 30-32 qəpik idi. Bazarda isə kiloqramı 35-37 qəpiyə satılır. Bunu bazar iqtisadiyyatı ilə əlaqələndirən taxılçı fermerlər qiymətlərin daha sərfəli olmasını arzu edirlər. Pərvanə Əliyeva, Samir Qurbanov, Zahid Aydınoğlu, Cəlləbad.